Salam. Bugünkü dərsimiz geniş izahı ehtiyac duyulan mürəkkəb cümlə mövzusudur. Əvvəcə mürəkkəb cümlə haqqında qısa giriş edək, daha sonra isə onun növlərini öyrənək. Mürəkkəb cümlə dedikdə 2 və daha artıq sadə cümlənin məna və qrammatik cəhətdən birləşməsi nəzərdə tutulur. Bilək mürəkkəb cümlələrin yaranması üçün ən azı 2 sadə cümlə bir-biri ilə məna və qrammatik cəhətdən əlaqələnməlidir. Mürəkkəb cümlənin tərkibində 2 qrammatik əsas olmalıdır. Burada 2 ən az minimum rəqəmi ifadə edir. Qrammatik əsas dedikdə cümlə üzvləri mövzundan bizə aitdir ki, cümlənin baş hissələrini nəzərdə tutur. Mürəkkəb cümlə isə ən azı 2 sayda cümlədən ibarət olduğu üçün burada 2 qrammatik əsastan, yəni ən azı 2 mövzu da 2 xəbərdən söhbət açırıq. Mürəkkəb cümlənin tərkib hissəsi kimi həm müəyyən şəxsli cümlələr, həm də qeyri-müəyyən şəxsli cümlələr ümumi şəxsli cümlə şəxsiz cümlədə çıxış edə bilər. Məsələn, siz belə bir misralı dedidir. Şamxal bütün deyənləri eşidirdi, lakin o ümidi itirmək istəmirdi. Eşidirdi kim? Şamxal ümidini itirmək istəmirdi. Kim o? Mürəkkəb cümlədir iki sadə cümlənin birləşməsidir və iki qrammatik əsası var. Bəzən tələbələr mürəkkəb cümləyisə, həmcins üzlü cümlələri dəyişik salırlar. Burada qeyd etməliyik ki, iki müstəqil mübtəda da, iki müstəqil xəbərdən ibarət olan cümlələr mürəkkəb cümlə, bir mübtəda da və ya bir xəbərlə ibarət olan bir neçə ikinci dərəcəli cümlənin birləşməsindən yaranan cümlələr isə həmcins üzlü cümlələrdir. Məsələn, ikinci cümlədə mübariz İbrahimov haqsızlığın məhv etmək, torpaqları azad etmək şüarını canlandırırdı. Bütün bu şüarı canlandıran bir nəfərdir, mübariz İbrahimov. Yəni cümlədə bir mübtəda ilə əlaqəli bir neçə ikinci dərəcəli üz var. Bu sadə cümlədir. Mürəkkəb cümlədə məna bağlılığı mütləqdir. Bunu tərifdə də vurğuladıq. Məsələn, Məmmədsin Şəhriyər Heydər babaya salam əsərində orada yazın gəlişini, torpağın oyanmasını, baharın ətrini, quşların səsinə xüsusi vurğuluyor və bunlar birbiri ilə ardıcıl şəkildə tabesiz mürəkkəb cümlə şəklində öz əksini tapır və məna əlaqələri cəhətdən də əlaqələnir. Lakin bəzi sadə cümlələr var ki, onlar məna əlaqəsi yoxdur və bu məna əlaqəsi olmayan sayda cümlələri biz birləşdirərək mürəkkəb cümlə adı altında göstərə bilmərik. Məsələn, deyirəm ki, savad insanın yüzalığıdır. Daha sonra isə qeyd eləyirəm ki, idman insan orqanizmi üçün faydalıdır. Yəni bu iki cümləni birləşdirərək hər hansı bir intonasiya və ya bağlayıcı ilə mürəkkəb cümlə adı altında tədris etmək olmaz. Mürəkkəb cümlə sintaktik əlaqələnməyə görə iki cür olur. Tabelsiz mürəkkəb cümlə Tabeli mürəkkəb cümlə. Tabelsiz mürəkkəb cümlədə hər iki komponent müstəqildir tabe lim. Mürəkkəb cümlədə isə komponentlərdən biri tabe edən tərəf, yəni müstəqil, digəri isə ondan aslıdır, yəni tabe olan tərəfdir. Uşaqlar, mürəkkəb cümlənin tərkib hissələri haqqında komponent termini vurğulayıram. Çünki tərkib hissələri dedikdə bəzən tərəbələr feilin təsriflənməyən formalarını yaratdığı tərkiblər nəzərdə tutub qarışdırılır. Ona görə komponent termini ilə ifadə edirəm o hissələri. Məsələn, Cəfər Cabbarlıdan gözəl bir misra qeyd etmək istəyirəm. Sənsiz güllər açılmasın, axar sular dayansın. Açılmasın nə? Güllər. Dayansın nə? Sual. Tabiis-mürəkkəb cümlədir. Ən azı 2 qrammatik əsası var. 2 sadə cümlədir və bir-birinə intonasiya əlaqəsi ilə bağlanmışdır. Mirzə İbrahimovun Gələcək gün romanından bir misra. O vaxt hər şey düz olar ki, ətrafılar, ətrafındakılar da sənin kimi düz olar. Baxın, burada o vaxt hər şey düz olar ki, bir sadə cümlə. Ətrafındakılar da sənin kimi düz olar, ikinci sadə cümlədir. Lakin birinci tərəf o vaxt hər şey düz olar ki, ə, demək, tapə edən tərəf Ətrafındakılar da sənin kimi düz olsa, mənanı aydınlaşdıran, yəni sanki ona tabe olan tərəf budaq cümlədir. Beləliklə, birinci cümlə tabesiz mürəkkəb cümlə, ikinci cümlə isə tabeli mürəkkəb cümlədir. Mürəkkəb cümlələrin tərkib hissələri kimi tabesiz mürəkkəb cümlələni vurğuladıq. Tabelsiz mürəkkəb cümləyə tərif verərkən deyirik: 2 və daha artıq bərabər hüquqlu sadə cümlənin məna və qrammatik cəhətdən birləşməsindən əmələ gələn mürəkkəb cümlələrə tabelsiz mürəkkəb cümlə deyilir. Baxın, ortada də mühazirədə bərabər hüquqlu sözünü qırmızı qələmlə xüsusi qeyd etmişəm. Burdan belə nəticəyə gəlirik ki, tabelsiz mürəkkəb cümlənin tərkib hissələri heç biri bir-digərindən aslı deyil. Hər iki komponent müstəqildir. Təbilsiz mürəkkəb cümlələrin komponentləri bir-biri ilə həm intonasiya, həm də tabelsizlik bağlayıcıları vasitəsilə əlaqələnə bilər. Köpəhcə nit hissələri mövzusunda bağlayıcıların məna cənləri kimi həm tabelsizlik bağlayıcılarını, həm tabellik bağlayıcılarını keçmişik. Yəni ümid edirəm ki, tabelsizlik bağlayıcılarını hamı bilir. Lakin təkrar olaraq, yəni yenidən ehtiyac duyularsa, baxmaq üçün tabelsizlik bağlayıcılarını yenidən vərəqdə qeyd etmişəm. Baxın, burada birləşdirmə, qarşılaşdırma, iştirak, inkar, bölüşdürmə, aydınlaşdırma bağlayıcıları hər biri qarşılarında daxil olduğu bağlayıcılarla birlikdə öz əksini tapmışdır. Təbelsiz mürəkkəb cümlələrin komponentləri aralarındakı məna əlaqələnmələrinə görə bu növləri var. 1. zaman əlaqəli təbelsiz mürəkkəb cümlə, 2. ardıcıllıq əlaqəli təbelsiz mürəkkəb cümlə, 3 aydınlaşdırma əlaqəli tabelsiz mürəkkəb cümlə 4 qarşılaşdırma əlaqəli tabelsiz mürəkkəb cümlə 5 bölüşdürmə əlaqəli tabelsiz mürəkkəb cümlə 6 səbəb nəticə əlaqəli tabelsiz mürəkkəb cümlə Gəlin izahımıza sıralama ilə başlayaq. 1-ci zaman əlaqəli tabelsiz mürəkkəb cümlə Bu cümlələrdə hər iki komponentdə hadisələr eyni zamanda baş verir və ya sadalanır. Hadisələrin eyni zamanda baş verdiyi üçün zaman əlaqəli tabesiz mürəkkənin komponentlərinin yerini dəyişə bilərik. Yəni ikinci yazdığımız cümləni birinci, birinci yazdığımız cümləni ikinci yaza bilərik. Məsələn, gecə keçir aid olunur. Ulduzlar sayılır işırdı limona Mirzə İbrahimovun nəsəri nədir? Bu üç hadisənin eyni anda baş verməməsi üçün heç bir səbəb yoxdur. Yəni üçü də eyni eyni anda baş verə bilər. Ona görə biz bunu zamanla əlaqəli intonasiya vasitəsilə bir-birilə əlaqələndirilmiş tabesiz mürəkkəb cümlə kimi qeyd edirik. İkinci, ardıcıllıqla əlaqəli tabesiz mürəkkəb cümlə. Bu cümlələrdə bir-birinin ardınca baş verən hadisələr sadalanır komponentlərin yerini dəyişmək mümkün deyil. Birinci olmalıdır ki, ikinci tərkib hissə gəlsin. Məsələn, Roma imperiyası dağıldı və onun yerində çoxlu dövlət yarandı. Hesab edək ki, dəyişirik. Çoxlu onun yerində çoxlu dövlət yarandı və Roma imperiyası dağıldı. Tamamilə səhvdir. Roma imperiyası dağılmalıdır ki, onun əhəmiyyətli ərazilərdə yerləşdiyi sahədə yeni dövlətlər yaransın və artçılıq əlaqəli tabesiz mürəkkəb cümlə bir-biri ilə tabesizlik bağlayıcısı olan birləşdirmə və bağlayıcı vasitəsilə bağlanmışdır. İkinci, aydınlaşdırma əlaqəli tabesiz mürəkkəb cümlə. Aydınlaşdırıb qeyd edirəm ki, tələbələr üçün ən asan, izahı asan, yəni yaxşı qavranılan təbelsiz mürəkkəb cümlələr ödə kimi qeyd edirəm. Çünki aydınlaşdırma ilə gəl təbelsiz mürəkkəb cümlənin komponentləri arasında ya iki nöqtə ya da nöqtəli vergül qoyulur ki, bu da ipucu kimi tələbələrə daha tez zamanda seçim etmək şansı verir. Komponentlərdən biri ümumiilik bildirir digər isə ikinci hissə birinci hissəni aydınlaşdırır. Və bu zamanda bayaq qeyd etdiyim kimi arada iki nöqtə və vergül işarəsindən istifadə olunur. Bir qeyd var, onu sonda qeyd edəcəm. Tərkib hissələrindən məsələn deyirəm ki, tələbələrin hansı məşğul idin? 2. Kimsə dərsini izahına qulaq asır, bir nüçəsi qeydlər aparır, bəzilərsə test tapşırıqlarını yoxlayırdı. Artıq bu 2. bizə bu tabesiz mürəkkəb cümlənin aydınlaşdırma iləqəli tabesiz mürəkkəb cümlə olduğunu işarə verir. Bir də bəzən olur ki, qeyd kimi bunu vurğulaya bilərsiz. Aydınlaşdırma əlaqəli tabelsiz mürəkkəb cümlələr bir-biri ilə aydınlaşdırma bağlayıcısı vasitəsilə, yəni vasitəsilə bağlanır. Bu zaman diqqətli olmaq lazımdır. Yəni dən əvvəl vergül işarəsi qoyun. Məsələn, tələbələrin hansı məşğul idi? vergül, yəni kimisi dərsin izahına qulaq asır, bir neçəsi qeydlər aparır, bəziləri isə test tapşırıqlarını yerinə yetirirdi. 4. Qarşılaştırma əlaqəli təbəsiz mürəkkəb cümlələr. Adından da göründüyü kimi, qarşılaştırma əlaqəli təbəsiz mürəkkəb cümlələr nə tərkib edən sadə cümlələrdə hər şəhadə isə sanki bir-biri ilə qarşılaşdırılır. Bu qarşılaştırma həm ziddiyyət, bəzi hallarda isə müqayisə xarakterli ola bilər. Məsələn, komponentlər bir-biri ilə qarşılaştırma bağlayıcıları və intonasiya vasitəsilə vurğulanır, bağlanır. Bunu vurğulayaq, sonra nümunəyə keçək. Məsə ədəbiyatımızın görkəmli nümayəndəsi Mirzə Ərəkbər Sabirin ədəbiyatımızda silinməz izlər buraxan sətirləri. Əcnəbilər seyrə balonlarla çıxır, biz hələ avtomobil minmirik. İki fikir qarşılaşdırılır. Yəni əcnəbilər artıq avtomobili bəyənmir, seyrə balonlarla çıxır, biz amma hələ avtomobillərlə tanış deyilik. Baxın, qarşılaştırma ilə bağlı təbii siz mürəkkəb cümləni yuxarıda dedik. Həm qarşılaştırma bağlayıcıları ilə, yəni amma, ancaq, lakin, fəqət və intonasiya vasitəsilə bağlaya bilərik. Dediyimiz satırlər intonasiya vasitəsilə bir-biri ilə bağlanmışdır, lakin əgər biz onu nəzmdən nəsrə çeviriksə, yəni şeir sözündən adi formaya çeviriksə, mətn formasına. Bu zaman biz Bu amma ancaq lakin fərqət qarşılaştırma bağlayıcılarını əlavə edə bilərik. Məsələn, əcnəbilər səyrə balonlarla çıxır, amma biz hələ avtomobil minmirik. İşləndiyi cümlələr də var qarşılaştırma bağlayıcılarının. Savatsızlar elmə heyran olur, lakin müdriklər ondan bəhrələnirlər. Baxın, qarşılaştırma-qaşdırma iləqəli təvizsiz mürəkkəb cümlədir və tərkib hissələri bir-biri ilə qarşılaştırma bağlacısı olan lakinə əlaqələnmişdir. Növbəti bölüşdürmə əlaqəli tabelsiz mürəkkəb cümlə, bölüşdürmə əlaqəli tabelsiz mürəkkəb cümləni təşkil edən sadə cümlələrdə iş və ya hadisə sanki bölüşdürülür. Yəni növbə elbirinin əvəzidir və ya xod 2 haldan birinin mövcudluğu öz əksini tapır və komponentlər bir-biri ilə bölüşdürmə bağlayıcıları vasitəsilə əlaqələnir. Bölüşdürmə bağlayıcıları hansıları idi? Ya, yada, yada ki, ya, gəh-gəh də, gəh-də ki, istər-istərsə. Məsələn, Süleyman Rüstəmin Ana və Paçtalyon şeirində Süleyman Rüstəm göstərmək istəyir ki, ananın gözünü yollardan heç nə çəkə bilmir və belə bir misra qeyd edir: "Gəh külək kəsər, gəh yağış yağırdı". Yəni ana gözünü yollardan çəkmirdi yah külək əsir, yah yağış yağırdı. Sanki növbərlikdə. Sanki bir-birinə əvəz eliyirlər. Küləyə əsir, sonra küləyin yerinə yağış yağmaq gəlir. Mürəkkəb cümlənin digər bir növü tabeli mürəkkəb cümlədir. Tabeli mürəkkəb cümləni təşkil edən sadə cümlələrdən biri qrammatik cəhətdən müstəqil, yəni tabədən tərəf, o biri isə ona tabe olur. Yəni tabe olan tərəfdir, aslı tərəfdir tabe edən tərkib hissə. Bax, cümlə tabe olan tərkib hissə isə, isə budaq cümlə adlanır. Baş cümlə sxem olaraq kvadrat şəklində, budaq cümlə isə dairə şəklində işarə olunur. Lakin burada bir halı xüsusi qeyd etməliyəm. Ox həmişə dairədən kvadratə doğru, yəni budaq cümlədən baş cümləyə doğru işarəli şarələnir və ox baş cümlədə qoyulur. Yəni bu baş və ya budaq cümlənin hansı pozisiyasında gəlməsindən aslı olmayaraq bucür təkrarlanır. Ox budaqcı mədən başcı mədənə doğru yönəlir və oxun işarəsi baş cümlədə tamamlanır. Tabeli mürəkkəb cümlədə budaq cümlənin 2 funksiyası var. 1-ci. Budaq cümlə baş cümlədə buraxılmış hər hansı bir üzvün yerində işlənir. Məsələn, kollecdə aparılan sorğu göstərdi ki, tələbələrin çoxu ixtisaslı üzrə işləmək istəyir kollecdə aparılan sorğu göstərdi ki, nəyi tamamlıq budaq cümləsidir. Baş cümlə birinci gəlib, ikinci tərəf isə artıq suala cavab verir. Tələbələrin çoxunun öz ixtisasını üzrə işləmək arzusunu, yəni əks elətdirir. Və uşaqlar, tabeli mürəkkəb cümlədə bir şey vurğulayım. Mənimlə gəlir ki, bu sizə seçməkdə daha çox kömək olacaq. Yaxınızda saxlayın. Sual meydana gələn tərəf, baş cümlə Suala cavab verən tərəf isə budaq cümlədir. Baxın bir də deyirəm. Sual meydana gələn tərəf baş cümlə, həmin suala cavab verən tərəf isə budaq cümlədir. İkinci, budaq cümlə baş cümlənin ümumi məzmunu ilə bağlı olur. Yəni budaq cümlə sanki baş cümləni necə deyim, sanki yəni məzmunu izah edir budağa çox şərt və qarşılaşdırma budaq cümlələrində olur. Məsələn, məsuliyyət yüksək olmasa bizim uğurdan danışmağa haqqımız yoxdur. Burada budaq birinci, yəni dairə, ikinci isə baş cümlə gəlmişdir. Yenə də ox dairədən kvadratda doğrudur. Bizim uğurdan danışmağa haqqımız yoxdur, məsuliyyət yüksək olmasa. Şərt budaq cümləsidir. Və budaq cümlə baş cümlənin imonu mənim imonu məzmunu ilə bağlıdır. Tabeli mürəkkəb cümlədə budaq cümlənin məna əlaqələrinə görə aşağıdakı növləri vardır. mübtəda budaq cümləsi, xəbər budaq cümləsi, tamamlıq budaq cümləsi təyin budaq cümləsi, zərflik budaq cümləsi. Uşaqlar, burada dayanıb qeyd etmək istəyirəm ki, budaq cümləsi adı altında tərz hərəkət budaq cümləsi, zaman budaq cümləsi, yer budaq cümləsi, kəmiyyət budaq cümləsi, səbəb, məqsəd budaq cümlələri öz əksini tapır. Yəni bu budaq cümlələr ümumi adı altında zərflik budaq cümləsi adlandırılır, lakin hər birinin təkliyi də adı var. Yəni bunlar qiymətləndirmə testlərində Həm zəflik budaq cümləsi kimi öz əksini tapa bilər, düzgün cavab kimi, həm də bu sadaladığımız adlar, yəni hər biri öz adı ilə düşə bilər. Altı qaşlıq gözəş budaq cümləsi, növbəti şərt budaq cümləsi. Uşaqlar Tabeli mürəkkəb cümlənin növlərindən danışmazdan əvvəl tabeli mürəkkəb cümlənin tərkib hissələrini, yəni baş və butaq cümlələri bir-birini əlaqələndirən vasitələrdən danışmaq istəyirəm. Həmin vasitələrdən birincisi intonasiyadır. Bunu bilirik. Heç bir formal əlaməti yoxdur. İkincisi bağlayıcı sözdür. Bəs yaxşı, bağlayıcı söz dedikdə nə nəzərdə tutulur? əgər budaq cümlə baş cümləyə bağlayıcı söz vasitəsilə əlaqələnibsə, bu zaman sual əvəzliklər nəzərdə tutulur. Yəni sual əvəzlikləri bağlayıcı söz adlanır. 3-cü əvəzlik gəlibdir. Budaq cümlənin baş cümləyə əlaqələnməsində işarə əvəzliklərindən, məsələn, o, bu, elə-belə, o zaman, həmin vaxt və s. iştirak edirsə, bu zaman budaq cümlə baş cümləyə əvəzlik qəlif vasitəsi ilə əlaqələnib deyirik. 4-cü isə tabesiz mürəkkəb cümlədən aidən olduğu, aidən olduğu kimi necə ki, tabesiz mürəkkəb cümlənin tərkib hissələrini əlaqələndirməsində tabesizlik bağlayıcıları çıxış edirdi, eləcə də tabeli mürəkkəb cümlənin tərkib hissələrini baş və budaq cümlələri əlaqələndirərkən tabelilik bağlayıcılarından istifadə olunur. Tabelinif cümlənin növlərindən danışarkən sıralama ilə birinci mübtəda budaq cümləsindən başlayaq. Mübtəda budaq cümləsi baş cümlənin mübtədasını əvəz edir. Mübtəda baş cümlədə iki şəkildə özünü göstərir. Ya qeyri-müəyyən məzmunda olur, ya da olmur. Buna görə də iki əvəz etmə yolu özünü göstərir. Birinci baş cümlədəki əvəzlik qəlib, yəni işarə əvəzliyi, məsələn, o bu elə-belə var, lakin qeyri-müəyyən məvzudadır. Bu taq cümlə onun mənasının açılmasına xidmət edir. Məsələn, məktubda o da yazılmışdır ki, onu yuxarı partiyadan çağırırlar. 1-ci baş cümlə gəlir, 2-ci budaq cümlə. 2-ci Baş cümlədə mübtədada, yəni əvəzlik gəlib ümumiyyətlə yoxdur. Budaq cümlə onun bərpasına xidmət edir. Budaq cümlə baş cümlədə buraxılmış mübtəda-fəydanı əvəz edir. Məsələn, 15 illik iki canı kişi oğlundan məktub gözləyirdi. Budaq cümlə baş cümləyə tabillik bağlayıcıları ilə bağlanırsa, bu zaman baş cümlədən sonra gəlir. Budaq cümlə baş cümləyə intanasə ilə bağlanırsa, baş cümlədən əvvəl gəlir. Budaq-budaq cümlə baş cümləyə bağlayıcı sözlərlə, yəni sual əvəzlikləri ilə bağlanırsa, bu zaman baş cümlədən əvvəl gəlir. Bu hissə haqqında çox danışmağa vacib bilmirəm, çünki mühazirədə qırmızı ulduzlarla həmin hissələri qeyd etmişəm. Yəni aydın olmasa, eynisi ilə onu orada bilərsiz. Və uşaqlar, mübtəda budaq cümləsini qeyd etməyi unutdum. Kim, nə, hara suallarına cavab verir mübtəda budaq cümləsi. Kim şəxs məzmunlu, nə əşya məzmunlu, hara isə məkan məzmunludur. Yəni budaq cümlə kim sualını əmələ gətirirsə, yəni budaq cümləyə yönləndirirsə, bu zaman şəxs məzmunlu mübtəda budaq cümləsidir. Nə sualını əmələ gətirirsə, əşya məzmunlu budaq cümlədir. Hara sualını yönəldirsə, bu zaman məkan məzmunlu mübtədə budaq cümləsidir. İkinci xəbər budaq cümləsidir. Baş cümlənin işarə əvəzlikləri ilə ifadə olunmuş xəbərini izah edir, aydınlaşdırır. Xəbər budaq cümləsinin mübtədə budaq cümləsindən fərqi budur ki, mübtədə budaq cümləsində əvəzlik qəlib ola da bilər, olmaya da bilər. Xəbər budaq cümləsində isə Baş cümlədə əvəzlik qəlibin işlənməsi mütləqdir. Məsələn, mərd odur ki, işin tuta nədilə. Qurbanidən bir misal. Yeri gəlmişkən gedidəki xəbər budaq cümləsində baş cümlənin xəbəri əsasən odur, budur, belədir, onun üçündür, bunun üçündür qəlib sözlərlə ifadə olunur. Yəqin, yəqin ki, sondakı dır, dir, dur, dür şəkilçisi sizə ismin şəxs şəkilçisini xatırlatdı. Bəli. Xəbər budaq cümləsini öyrənərkən ismin şax şəkilçilərini bilməliyik. İsmin şax şəkilçiləri xəbər budaq cümləsinin yaranmasında mühüm rol oynayır. Xəbər budaq cümləsi kimdir, nədir, harda suallarından birinə cavab olur. Məsələn, misal olaraq birlik hardadır? Dirlilik ordadır. Növbəti tamamlıq budaq cümləsi baş cümlənin tamamlığını əvəz edir və ya Baş cümlədəki işarə əvəzlikləri ilə, yəni əvəzlik qəliblərlə ifadə olunan tamamlığı aydınlaşdırır. Tamamlıq budaq cümləsini sadəlləşdirərkən daha çox nəyi sualına cavab veririk? Bu zaman biz cümlə üzvü olan tamamlığın sualını xatırlayırıq. Nəyi? Tamamlıq budaq cümləsi. İntonasiya vasitəsi ilə bağlandıqda başcümə birinci, budaq cümlə ikinci gəlir. Tamamlıq budaq cümləsi bağlayıcı, yəni tabelik bağlayıcıları ilə əlaqələnirsə, bu zaman budaq cümlə birinci, baş cümlə ikinci gəlir. Tamamlıq budaq cümləsindən danışarkən cümlə üzvü tamamlığı xatırlamalıyıq. Yaddınızdadırsa tamamlığı, kərə bildik, vasitəli tamamlıq, vasitəsiz tamamlıq. Əgər söz yönlük, yerlik hal şəkilçilərini qəbul edərək həmin halların sualına cavab verirdisə Bu zaman vasitəli tamamlıq adlandırılırdı. Və bir də vasitəsiz tamamlıq var idi ki, qeyri-müəyyən mövzuyə, yəni qeyri-müəyyənlik və müəyyənlik xüsusiyyətinə malik idi. İsmin təsirli halı ilə ifadə olunurdu. Eyni ilə tamamlıq budaq cümləsində də, əgər ə ismin yönlük, yerlik, çıxışlıq hal şəkilçilərini qəbul edərək həmin halların suallarını tələb edirsə bu zaman deyirik bu vasitəli tamamlılıq budaq cümləsidir. Yox. Sual olaraq təsirlik halının sualını tələb edirsə, bu zaman vasitəsiz tamamlıq budaq cümləsi qeyd edirik. Bəzən testlərdə tamamlıq budaq cümləsi konkret olaraq ya bütöv tamamlıq adı altında, yəni tamamlıq budaq cümləsi və ya vasitəli tamamlıq budaq cümləsi və ya vasitəsiz tamamlıq budaq cümləsi haqqında daha aydın cavab tələb edir. O zaman bu fikirləri təsdiqləyirik. Əgər təsili halın sualına cavab verirsə, vasitəsiz tamamlıq, yönlük, yerlik, çıxışlı halın suallarından birinə cavab verirsə isə vasitəli tamamlıq kimi qeyd edirik. Məsələn, kim ki ad qoymuşdur qoca dünyada, onu öz dostları vermişdir bada. Növbəti 4-cü. Təyin budaq cümləsi. Təyin budaq cümləsi baş cümldədə isimlə və ya isimləşmiş sözlərlə ifadə olunmuş hər hansı bir üzvü təyin edir. Cümlə üzvü təyin kimi təyin budaq cümləsi də necə, nə cür, hansı suallarına birnə cavab verir. Məsələn, akvar ke gülüm haqqın özündən uludur. Bu misralar sizin test toplumuzda ikinci hissədə özəksini tapır, unudulmaz ədəbiyatımızın görkəmli nümayəndəsi Bəxtiyar Vahabzadənin misralarıdır. Baxın, elə hal var ki, necə hal var ki, gülüm, haqqın özündən uludur. Təyin budaq cümləsidir.dir və burada bir şey qeyd etməliyəm ki, təyin budaq cümləsi daha çox ismin xəbərinə aid olur. Təyin budaq cümlələr baş cümlələrə elə belə, o cür işarə əvəzlikləri, başqa cür əvəzlik qəliplərlə bağlanır, lakin işlənmədiyi hallara da rast gələ bilərik. Məsələn, bir günə dəyməz, gün var minayə dəyər. Burada əvəzlik gəlib, unudulmuşdur. Lakin bərpə də bilirik. Elə ay var, bir günə dəyməz. Elə gün var, min aya dəyər. Baxın, burada ə, demək bərpə də bilirik və bununla da təyin budaq cümləsidir. Əməkdaş uşaqlar, təbii mürəkkəb cümlədə baş cümlə hansı cümlə üzvünün sualını hazırlayırsa, yəni zəmin olaraq budaq cümlə ona cavab versin, budaq cümlə həmin sualın mənsub olduğu cümlə üzvü ilə adlanır. Aydın oldumu? Yəni baş cümlə budaq cümləyə hansı sualı ünvanlayırsa, budaq cümlə cümlə həmin sualın mənsub olduğu cümlə üzvü ilə adlanır. Növbəti Zəflik budaq cümləsi. Keçirimizdə zəflik budaq cümləsinin bir neçə növləri vardır. Lakin biz ə, sizə tərz-hərəkət budaq cümləsi, zaman budaq cümləsi, yer budaq cümləsi, tip budaq cümləsi və qismən də səbəb və məqsəd budaq cümlələrini tədris edirik. Zəflik budaq cümləsi Bəzən testlərdə uşaqlar ya cümlənin sırf öz adlanı ilə adlandırılması, yəni cavablandırılması tələb olunur. Bəzən isə ümumi ad altında, zəflik budaq cümləsi kimi çıxış edir. Yəni belə də ola bilər, elə də oladılar. Əsas odur ki, mənasını bilək. Birinci tərzi hərəkət budaq cümləsindən başlayaq. Tərzi hərəkət budaq cümləsi baş cümlədəki hərəkətin tərzini, icra vəziyyətini bildirir. Baş cümlədə elə, belə, o cür qəliçlənir. Ümumiyyətlə zərflik budaq cümləsi daha çox feili xəbərə aid olur. Belə danışma, səndən inciyərlər. Zaman budaq cümləsi Baş cümlədəki hərəkətin zamanını bildirir, nə vaxt, nə zaman, haçan suallarından birinə cavab olur. Adətən o zamanki, o günki, o vaxtki, nə zaman ki, elək ki bağlayıcı sözlərlə bağlanır. Mən o zamanki qarlı dağlar örtülərdi də dumana. Dənizlərin dalgasından səs düşərdi ormana zamanla əlaqəli budaq cümlədir. Bayaq dedik. E, demək ki, o zamanki varsa artıq biz bunu zamanla əlaqəli təbii siz mürəkkəb cümlə kimi götürürük. Ümumiyyətlə zərfli əlaqəli budaq cümlənin tərkib hissələri artıq adlarından budaq cümlənin hansı məzmunu ifadə etdiyini göstərir. Yer budaq cümləsi. Bağçımədəki hərəkətinin yerini bildirir. Haraya, harada və sair bu məzmunlu suallara birnə cavab olur. Baş cümlədə oraya orada, orada, oradan kimi əvəzlik qəlibləri varsa, artıq burada yer budaq cümləsini işləməsindən xəbər verir. O yerdəki intizam yoxdur. Orda yaxşı ürək açan heçdən danışmaq mümkün olmur. Baq yuxarıda vurğuladıq o yerdəki. Deməli artıq bu bizə ipucu verir ki, biz yer budaq cümləsini qeyd edək. Düzgün cavab kimi. Növbəti kəmiyyət budaq cümləsi. Kəmiyyət budaq cümləsi baş cümlədəki hərəkətin miqdarını bildirir. Nə qədər sualına cavab verir. Baş cümlədə o qədər, bir o qədər, o qədər də, bir elə vəsail əvəzlik gəliplər varlıq kəmiyyət budaq cümləsindən xəbər verir. Məsələn, deyək ki, nə qədər özünə yaxşı baxsan, bir o qədər də gec qocalarsan. Kəmiyyət budaq cümləsi. Növbəti səbəb budaq cümləsi. Səbəb budaq cümləsi hərəkətin səbəbini bildirir. Niyə, nə üçün, nəyə görə suallarından birinə cavab olur. Adətən çünki, ona görə ki, əvəzlik qəliblər varsa, artıq bu səbəb budaq cümləsindən xəbər verir. Nəticə ona görə tez getdi ki, rəfiqəsinin ad gününə vaxtında çatsın. Nərgiz ad tez getmə səbəbi kimi rəfiqəsinin ad gününə çatma niyyəti göstərilir. Növbətli məqsəd budaq cümləsi, məqsəd budaq cümləsi adına da göründüyü kimi, baş cümlədəki hər hər hərəkətin məqsədini bildirir. Ki bağlayıcısından istifadə olunur. Nimonə, gəlmişəm ki sənə hər şeyi açıq deyim. Yəni gəlməyimdə məqsəd sənə hər şeyi açıq deməyimdir. Həm səbəb, həm Məqsəd butaq cümlələrini sadələşdirərkən üçün qoşmasından istifadə olunur. Məsələn, Nərgiz onun üçün tez getdi ki, rəfiqəsinin ad gününə vaxtında çatsın. Onun üçün gəlmişəm ki, sənə hər şeyi açıq deyim. Növbəti qarşılıq yüzəştd butaq cümləsi baş və butaq cümlələrinin məzmunu birbiri ilə qarşılaşdırılır. Sə, dadə, belə ədatları vasitəsilə əlaqələnir. Məsələn, düzdür, o partiyaya getsə də, sədri onu qəbul etmədi. Burada artıq siyasi adəti bizə qarşı bu cürs budak cümləsinə söhbət getdiyini göstərir. Şərt budaq cümləsi adından da göründüyü kimi hərəkətin şərtini bildirir. Bu budaq cümlə baş cümləyə əgər, hər kə, mədam ki, indiki, bir halda ki bağlayıcıları vasitəsilə bağlanır. Məsələn, qonşun pisdirsə köç qurtar. Burada əgər və ya hər kə bağlatəbilik bağlayıcıları buraxılıb, amma biz bərpe eləyə bilərik. Məsələn, qonşun pisdirsə əgər köç qurtar. Sonda uşaqlar təbili mürəkkəb cümləni imami şəkildə izah etməyi istəyirəm. Tələbələrdən gələn sualların əksəriyyəti baş və ya budaq cümlə hansının birinci işlənməsi sualıdır. Yəni baş və budaq cümlənin işlənmə müvqeidir. Baxın, təbili mürəkkəb cümlənin tərkib hissələri aydınlaşdırma bağlayıcıları vasitəsilə əlaqələnirsə. Aydınlaşdırma bağlayıcılarını bilirik ki belə ki, çünki ona görə ki, yəni vaxtınızı almaq istəmirəm, köməkçi intiqsalər dərsinə bunu keçmişik. Varssa, bir qayda olaraq baş cümlə birinci, budaq cümlə ikinci gəlir. Yəni bu qaydadır. Özünüz də istəsəsəz misallarda yoxlaya bilərsiniz. Burda ki xüsusi vurğulanıb, çünki testlərdə daha çox ki düşür. Yəni tabeli mürəkkəb cümlənin tərəfləri arasında əlaqə yaradan aydınlaşdırma bağlayıcılarsa, bu zaman bir qayda olaraq baş cümlə birinci, budaq cümlə ikincidir. İki cümlə arasında sa, mimi, mumu -mi, -mi ədədi varsa, bu zaman bu daq cümlə birinci baş cümlə ikincidir. Və belə bir yazılar gəldim uşaqlar, yenicə təzəcə sözlər üstə gəl ki bağlayıcısı, vergül və fikir davam edir. Baxın, yenicə təzəcə sözlər nöqtə qoyduğum, yəni hər hansı bir sözlə ifadə etdiyim, əgər ki bağlayıcısı varsa, Bu zamanla əlaqəli tabili mürəkkəb cümlədir və budaq cümlə birinci gəlir, baş cümlə ikinci gəlir. Və ikinci hissədə uşaqlar, bəzi budaq cümlələri var ki, onlarda baş və budaq cümlənin yeri sabittir. Məsələn, yer, kəmiyyət, qarşılıq, güzəşt budaq cümlələrində bir qayda var, birinci budaq cümlə, sonra baş cümlə gəlir. Səbəb və məqsəd budaq cümlələrində isə budaq cümlə ikinci, baş cümlə birinci gəlir. Bacardığım qədər mürəkkəb cümlə və onun tərkibsələri, tabeli və tabilsiz mürəkkəb cümlə haqqında bütün əsas və yadda qalan falan sizə doğru cavaba yaxınlaşdıran bütün məlumatları ifadə etməyə çalışdım. Əgər videoları təkrar-təkrar saxlayaraq qulaq asazsaz, ümid eləyirəm ki, bu haqqda sizə qaranlıq heçnə qalmayacaq. Sağ olun.